Rəhmanirrəhim və bəhin əstəyin. Bu günləri biz Qusar rayonunun Həzrə kəndindəyik. Həzrə sözü Həzrət deməkdir. Şah İsmailin babası Şeyx Cüneydin qəbri buradadır. Onun adına Həzrət müqəddəs sözlü cənab deməkdir. Şirvanşahlarla burada müharibə olub, Şeyx Cüneyd şəhid olub. Şeyx Cüneydi yaralı nəşini qoyub da dəvənin üstünə deyib ki, dəvənin üstünə qoyun məni. Dəvəm harda yerdə əyləşsə, orada öləcəm, dəfn eləyərsiniz. Dəvə gəlib burada əyləşir yerə. Və dünyasını dəyişib, Şeyx Cüneydi burada dəfn eləyiblər. Şah İsmail Xətainin babasıdır. Sonra Şah İsmail Xətai bura gəlib, ziyarət eləyib buranı. Buranı məqbərə tikdirib, oğlu Şah Təhmasını tapşırıb və burada da məqbərə tikdirib. Ona görə də Şah İsmail Xətai öz şeirində Cüneyd babasının da adını çəkib. Yəqin bir kim Xudayıdır Xətai, Məhəmməd Müstəfaidir Xətai, Səfi nəsli Cüneydi Heydər oğlu. Şeyx Səfiyyəddin nəslidir, Cüneyd babasıdır, Heydər atasıdır. Şeyx Səfi nəsli Cüneydi Heydər oğlu. Heydər atasıdır, Heydərin də qəbri Xızı rayonu Tıxlı kəndindədir, Şeyxlər kəndindədir. Babası Cüneydin də qəbri budur. Səfi nəsli Cüneydi Heydər oğlu, Əliyyəl Mürtəzaidir Xətai, Həsən eşqinə meydana gəlibdir, Hüseyni Kərbəlaidir Xətai, Əli Zeynül İbad, Bağır-i Cəfər, Kazım, Musa, Rizaidir Xətai, Məhəmməd Təqi Nəqi həm, Həsən Əskər Liqaidir Xətai, Məhəmməd Mehdi Zəmanın eşiqində Gədaidir Xətai, mənim adım Vəli Şah İsmaildir, təxəllüsüm Xətaidir Xətai. Allah rəhmət eləsin, həm Şeyx Cüneyd babasını, Şah babanın Şeyx babasını, həm də ki, burada biz gəlmişik Həzrə kəndindəyik, bu ziyarətgahı burada biz ziyarət elədik inşallah.